Salam əziz müəllimlər, hər birinizi xoş gördük. Mən Mirsalova Günnarə, Fest tədris mərkəzinin kurikulum müəllimiyəm. Əziz müəllimlər, bu gün sizə dərsimiz Təlim strategiyaları 3-cü hissədir. Hansı ki, biz bu 3-cü hissədə kurikuma yeni əlavə olunan iş üsulları haqqında sizinlə danışacağıq. Deməli, dərsimizin izahına keçməmişdən öncə mən kurs haqqında sizə məlumat vermək istəyirəm. Əgər siz də Fest tədris mərkəzinin kurikulum və ya həm də digər dərslərinə qoşulmaq istəyirsinizsə, O zaman 055 527 25 99 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Unutmayın ki, müqəyyədən uğurlu yol Məsves fes tədris mərkəzindən keçir. Gəlin başlayaq dərsimizə. İlk öncə sinif günləyiklə tanış olaq. Görək bu iş üsulunda müəllim necə təşkil eləməlidir və ə, təlimdə ə, deməli bu iş formasından, iş üsulundan istifadə edildikdə şagirddə hansı bacarıqlar formalaşa bilər. Sinif günçləri elə bir iş üsuludur ki, şagidlər düşüncələrini həm sinif yoldaşları ilə bölüşürlər, həm də dərs zamanı hərəkət edə bilirlər. Bax əziz müəllimlər, bu imtahana düşə bilər, ona görə də bu tərifə qəşəng öyrənmək lazımdır. Sinif günçləri həm şagidlərə düşüncələrini siniflə bölüşmə imkanı verir, həm də onlara dərs zamanı hərəkət edə bilmək imkanı verən əyləncəli fəaliyyətdir. Deməli, müxtəlif fənlər və ya hətta mövzular üzrə tətbiq oluna bilər. Aparılma qaydası necədir? Müəllim divarın üç küncünə razıyam, razı deyiləm, əmin deyiləm sözlərini yazır və sonra müəyyən bir fikir şagirdlərə təqdim edir. Şagirdlər əgər bu fikirdən razı olanlar bir küncə, razı deyil olanlar bir küncə, əmin deyiləm sözünü deyənlər isə digər küncə toplaşırlar. Hər şagird toplaşdığı qruplarda fikirlərini əsaslandırmağa çalışırlar, sübutlar axtarmağa çalışırlar. Yəni nəyə görə razıyam, nəyə görə əmin deyiləm və yaxud da nəyə görə razı deyiləm. Bu fikirlərə aydınlıq gətirirlər. E, Müəllim sinif kürsülərində düşün, cütləş, bölüş, paylaş texnikasından da istifadə edə bilər. Şagirddə hansı bacarıqları formalaşdırır? Arqument gətirmək, təhlil etmək, fikrini əsaslandırmaq, münasibət bildirmək, dəyərləndirmək və s. bacarıqlar formalaşdıra bilər. Keçiriyi qızıl dairə, iş usuluna qızıl dairə iş usulu. Əziz müəllimlər, bəzən biz buna 3 N də deyəcəyik. E, deməli bu model ünsiyyət texnikasıdır. Bax bu imtahana düşə bilər. Ona görə də zəhmət olmasa bunu qeyd edin. Yəni bu iş usulu ünsiyyət texnikasıdır. Əsasən şagirdlərə problem həll etmədə, dinləyib anlamada, oxuyub anlamada kömək olur. 3 N iş usulunda biz 3 N hərfi ilə başlayan sualları görürük. Hansı suallardır? Niyə? Nə üçün? Niyə? Nə üçün və nə? Deməli, baxın, 3 N hərfi ilə başlayan biz burada sual gördük. Ümiyyətlə fikirləşərsiz ki, niyə məs 1-ci niyə sualından başlayırıq? Əz müəllimlər, bu iş usulunun yaradıcısı Simon Sneck həmçə də yədir ki, insanların hamısı nə etdiyini bilir. Bəzisi nə üçün etdiyini bilir, amma az qismi niyə etdiyini bilir. Yəni əsas məsələ biz birinci hər hansı bir layihəni qururuq, hər hansı bir problemi həll etmək istəyiriksə, ilk niyə sualından başlamalıyıq. Yəni bir layihə qururuqsa, niyə qururuq? Bu sualı özümüzə verəndən sonra həmin layihəni qurmaq, təşkil etmək, həyata keçirmək daha ümumi alır. Təbii ki, bu Simon Sinek'in fikirləri idi. E, bu modelin şagirddə formalaşdırdığı bacarıqlar hansılardır? Məntiqi təfəkkür, tənqidi təfəkkür, yaradıcı təfəkkür. Baxın, birinci biz qeyd etdik, dinləyi və anlamanı, oxuyub anlamanı şagirddə formalaşdırır. Problem həll etməni, informasiyanı qəbul edən zaman hazırlıq mərhələsində şagirdə kömək edən iş üsullarından biridir. Yəni əsasən nitkimizi dəqiq, aydın, ifadəli şəkildə qurmağa bizə kömək eləyir və problem haqqında şagirdi səmərəli düşünməyə, problemi həll etməyə müsbət təsir göstərən iş üsullarından biridir qızıl dairə. Düşün, bölüş, paylaş, cütləş. Deməli, bu da maraqlı iş usullarından biridir. Özündə bir neçə fəaliyyəti birləşdirir. Gördüyünüz kimi, həm düşünürsən, həm bölüşürsən, həm paylaşırsan. Bu iş usulun aparan müəllim, həm fərdi, qrupla, cütlərlə və bütün siniflə iş formalarından istifadə edə bilər. Ona görə də bu baxımdan bu düşün, bölüş, paylaş introvert və ekstravert şəxsiyyət tipinə malik olan şagirdlər üçün əhəmiyyətli işə soluda. Və introvert, ekstravert şəxsiyyət tipi deyəndə biz nə başa düşürük? Ümumiyyətlə introvert tip daha özünə qapalı, problemi tək başına həll etmək istəyən bir tipdir. Ekstravert tip isə daha açıq, daha pesimist qruplarla işləməyi sevən, müzakirələrdə iştirak etməyi sevən şəxsiyyətdir bu da. Müəllim bunu necə tətbiq edə bilər sinifdə? Əvvəlcə bir problem və ya da bir sual, bir tapşırığı təqdim edir və şagirdlərə vaxt verir ki, hər kəs fərdi şəkildə tapşırığı yerinə yetirsin. Bax bu işi sonradan düşünmələr hələsidir. Sonra vaxt bitəndən sonra müəllim şagirdlərə deyir ki, işlərini öz yoldaşları ilə müzakirə etsinlər. Bu cütləşmə mərhələsidir. Daha sonra keçirəcək üçüncü mərhələyə artıq şagirdlər öz yoldaşları ilə işləri bitirdikdən sonra işi kiçik qruplarla müzakirə etməyə başlayırlar. Bu da bölüşmə mərhələsi adlanır. Daha sonra isə Artıq bölüşmə mərhələsi bitdikdən sonra problem və yaxud da sual bütün siniflə müzakirəyə çıxarılır. Ona görə bu mərhələ düşün, cütləş, bölüş, paylaş mərhələsindən ibarətdir. Müəllim bunu elə qura bilər ki, bu müəllimin bütün dərs boyu belə deyək, yəni bütün dərs boyuna əhatə eləyə bilər. Yəni özünüz görürsünüz ki, vaxt çox aparan bir iş üsuludur. Bir də burada çalışmaq lazımdır ki, şagidlərə yuxarı təfəkkür səviyyəsinə aid suallar versin müəllim. Yəni daha çox ə, cavabı ə, belə deyək, aşağı təfəkkür səviyyəsinə aid olan və ya hətta qapalı sual tipli suallar olmasın. Debat. Əz müəllimlər, biz debat haqqında sizlə köhnə iş usullarında tanış olmuşduq. Debat əsasən müzakirə işi soludur. Biz bilirik ki, debatda adətən 3 tərəf olur. E, deməli, təkzip edici, təsdiq edici və bir də həmin qərarları qiymətləndirən e, kimsə və ya da şəxsiyyət olur. Debatda iki tərəf üçüncü tərəfə özlərini inandırmağa çalışırlar. Əz müəllimlər, debatda müəyyən qaydalar var və e, biz bu qaydalara əməl etməyə baxımından debatı iki yerə bölürük formal və qeyri-formal debat. Yəni əməl etməyə baxımından deyəndə ki, yəni aparılma formasına görə debatı iki yerə bölürük. Formal debat, qeyri-formal debat. Qeyri-formal debat xüsusi qaydalara riayət olunmayan. Yəni burada hər hansı bir qaydaya əməl etmirsən. Bu daha çox ailəmiz, sinif yoldaşlarımız, həmkarlarımız, rəfiqələrimiz arasında da ola bilər bu debatlar. Formal debatda isə əksinə, bu artıq qaydaları olan bir debatdır. Yəni burada müəyyən bir qayda olur. Həmin mövzu əvvəlcədən müəyyən olunur ə, və burada iki tərəf olur: təsdiq edici, təkzip edici. Debat nəyə kömək eləyir? Ümumiyyətlə debat hər hansı bir ictimai sosial proseslərdə müxtəlif nöqteyə nəzərlərdən hər hansı bir məsələni qiymətləndirməkdə, qiymətləndirməkdə önəmli iş usullarından biridir. Ümumiyyətlə debat arqument gətirməyi, fikrini əsaslandırmaq baxımından daha çox məntiqi, riyazi, intellektual olan uşaqlara ə, uyğun bir iş soluda. Debat şagirdə nə qazandırır? Komandada işləməy bacarığı, auditoriya qarşısında sərbəst çıxış etmək, baxın, natiqlik bacarığı, mütləq şəkildə bunu qeyd eləyin, inandırma və özünü belə deyək, inandırma bacarığı, təqdim etmə bacarığı, fikrin düzgün çatdırılması. Bax bu ə, deməli şagirddə formalaşdırdığı bacarıqlardan biridir. Debat zamanı müəyyən qaydalar var ki, biz bu qaydalara əməl etməliyik. Məsələn, debat zamanı e, düzgün, aydın, hörmət, əsaslandırma, natiqlik öyrənməyi öyrənmək və bu studiyalara diqqət etməliyi. Məsələn, düzgünlük deyəndə nə nəzərdə tutulur? Ümumiyyətlə e, kiminsə inandırmaq baxımından həmin insanın üstünə getmək, öz fikirlərini demək, yəni təsdiq olunmamış, sübut olunmamış fikirləri demək düzgün deyil. Hörmət deyəndə nə başa düşürük? Qarşı tərəfin fikirlərini dinləmək lazımdır. Təhqir yoxdur, hətta tənqid olar, amma təhqir olmaz. Qarşı tərəfin fikirlərinə qarşı səndə dözümlülük olmalıdır. Təhqirici çıxışlara yol verməmək, şəxsiyyətə toxunmaq olmaz. Əsaslandırma zamanı arqumentlə gətirilən arqumentlər fikirlərin əsaslandırılmasına xidmət etməlidir. Natiklilik təbii ki, biz bayaq dedik ki, debatın ən üstün ə, bəs xüsusiyyətlərindən biri də məhz natiklilikdir. Yəni natik ə, insan biz kimə deyirik? Fikri daha təsirli, inandırıcı, aydın, səlis, anlaşılacağı şəkildə danışan insana deyirik. Gəlin baxaq, debatlar adətən 2 üç rolur. Spontan debat, hazırlıqsız debat yəni və hazırlıqlı debatlar. Nə də hazırlıqlı, hazırlıqsız hazırlıqsız debat. Ə, ümumiyyətlə spontan hazırlıqsız debatda Hər hansı bir təsadüfü seçilmiş bir məs ə, məsələ müzakirə olunur. Məsələn, müəllim qutuya bir ə, bir neçə müzakirə mövzusu atır və şagidlər həmin qutudan birini çıxartdılar, müzakirəyə başlayırlar. Ə, və bu daha çox belə deyək, bir neçə dəqiqə vaxt aparır, o qədər də çox vaxt aparmır. Amma hazırlıqlı debatlar nədir? Hazırlıqlı debatda isə spontan debatdan fərqli olaraq əvvəlcədən burda mövzu elan olunur və Bir neçə e, bələdiyyə vaxt verir ki, həmin mövzunu araşdırsınlar, araşdırsınlar. Yəni bir növ planlaşdırılmış debatdır. Gəlin baxaq yeni bir iş üsulumuza 4N1KH. Nə deməkdir? Ümumiyyətlə baxın müəllimlər, adından da göründüyü kimi, burada ingilis dilində suallar görürsüz. Dünyada kipling metodu kimi tanınır. Eee 5W1H ingilis dilində belə gedir, amma Azərbaycan dilində tərcüməsi 4N1K H hərf birləşməsidir. Yəni nə deməyidir? Bax, bayaq necə 3N-də 3N hərfi ilə başlayan sual var idisa, 4N-də də nə, niyə, nə üçün və necə sualları var. Niyə, nə, niyə, nə vaxt və necə sualları var. 1k, yəni baxın kim k ilə başlayan kim sualı, h da harada uyğun gəlir. Ümumiyyətlə müəllimlər, e, deməli 4m1 kh kh e, iş usulu şagirddə müəyyən problemi həll etməkdə, hər hansı bir layihə işində, kriminologiyada Jurnalistikada bizə lazım olan iş üsullarından biri də bu iş usulu problemə müxtəlif nöqtəyə nəzərdən baxmağa, insana kömək eləyir, şagirdə kömək eləyir. Suallar verməklə biz bilirik ki, problem daha tez həll olunur və hər dəfə sual verdikcə yeni bir şeylər ortaya çıxır. Beləliklə də 4N1KH metodu suallar texnikasıdır. Məlumat toplamaq vasitəsi çündə hər hansı bir deməli işlə ilə bağlı məlumat toplamaq məqsədi ilə də istifadə olunur. Və nihayet sonuncu blokubuna gəlirik. Adından da göründüyü kimi biz bilirik ki, Bloom taksonomiyasının banisidir. Eee, blokubunda müəllim kubun hər üzünə taksonomiyanın hər hansı bir mərhələsinə aid sual yaza bilər. Amma əziz müəllimlər, burada nəyə diqqət eləyirik? Məsələn, bulumda hər şey sadədən mürəkkəbə doğru getdiyi halda, burada fərqli-fərqli ola bilər. Yəni baxın, adlandır, izah et, özünü ifadə et, niyə, nə üçün, tətbiq et, yenisini yarat. Yəni vacib deyil ki, hər şey sadədən mürəkkəbə doğru getsin. Ümmetlə bu num kubu iş üsulu, təfəkkürü inşaf ettirən üsul kimi həm şagird üçün, həm müəllim üçün faydalıdır. E, müəllim, amma burada müəllim də bir şeyə diqqət etməlidir ki, məqsədli və istiqamətli suallar hazırlasın. Məsələn, adlandır daha çox xatırlamaq mərhələsinə uyğun gəlir. Tətbiq et, tətbiq etməyə mərhələsinə aid suallar qoya bilər. Yenisini yarat, şagirdin bax dediyə axı təfəkkürünü inşaf ettirən, yaradıcı təfəkkürünü inşaf etdirən e, təfəkkürünü inşaf suallar qoya bilər. Beləz müəllimlər, nəhayət bizim iş usullarının 3-cü hissəsində bitmiş oldu. İnanıram ki, artıq ım, siz həm iş usulları 1-ci hissəyə, həm iş usulları 2-ci hissəyə Ağabeyli İsamətdin YouTube kanalında baxanda imtahanda problemsiz şəkildə iş usullarından düşən bir suala cavab tapa biləcəksiniz. Sağ olun, növbəti ə, izahlarda görüşərik.